O hemen hanımdı. Adı Ülviyədir, Alovludur. Bilmem kimdir. Bir balaca arıqdı. O dinənlərim ümini mənə yaxınlaşdı. Dedim mənim kartıma deyir 100 manat atmasın. Deyir mən sizə deyir. Bir də qoymuşum. Çəkib deyir bu rəxətən deyir YouTube-lara deyir. TikTok-lara. Bak hələ dedi mənə. Biraz yüksək səslə danışın. O hanımın adı Ülviyədir. Dünən yaxınlaşdı mənə. Mənə dedi ki mən deyir bloqeram dedi YouTube. Deyəm dedi. O şimdi mən deyir kartımı verəcəm 100 manat deyir platmasız deyir sizi çəkib atacağım deyir YouTube-lara deyir hamı görsün sizi qoymayacaqlar. Razılaşdınız mı? Mən de dedim ki yox. Mənə dedim burada başımı sal başa 2 karokka malımı qoyub satıram. Mənə heç bir polis gəlir baxır başımı bulayır çıxır gedir. Amma bu xanım bizdən nə istəyir dərdi bilmir. Da belə olur. Biz de ona görə yığışmışıq bura sözümüzü demək. Siz de qazisiniz. Özünüzü təqdim edin. Allah verdiyim Ramazan Rövşanov, 2-ci qrup Qarabağa. Göstərin yuxarıda. Aha. Buyurun, şikayətiniz kimləndir bənədən? Ülviyə xanım adına, Ülviyə kimdir? O yaxınlaşdı ki, bizə pul verməlisən, yoxsa buranı bağlatdıracaq. Dedim sən kimsən, deyir jurnalistsən. Deyir pul verməsə bağlatdıracaq. Sağ olsun, polisə şikayət elədi, bizim yerimizi bağlatdırdı. Niyə pul ödəməliyik? Polisə gəl, bizə bu şəraiti yaradıbsa, Ülviyə xanım kimdir? Jurnalistə niyə pul verməliyik, onun kimi jurnalistə? O da polisə şikayət elədiyinə görə bizim meyvə tükanımızı bağladılar. Yəni, meyvə tükanı deyək ki, yerdə satırdı. 5-3 manat sonra pul qazanırdıq, ondan da oldu. Sözüm buradan canım, Ali Başkomanda. Harada işləyir, necə dolana, kimdən pul istəyir? Gedə prezident aparatına, gedə sosial müdafiənin qabağına yataq, özümüz üçün qazanırıqlar. Xahiş edən bizə kömək eləsinlər. Ülvi haqqında tədbir görsünlər. Ülvi Alovludur, nədir tanımıram. Gəldi ki, mənim pul çatmalı ya da bağlanmalıdır. Dünən polislər yaxınlaşdı, dedi ki, sizdən şikayət gəlib bağlanmalıdır. Polislər də bağladılar. Minnətdarım, ona görə də tədbir görəsiniz. İnşallah səsiniz.